Qarabağın erməni əsilli sakinləri Beynəlxalq Qızıl Xaç Komitəsinin Xankəndi ofisinin və Rusiya Sülhməramlı kontingentinin komandanlığının Laçın və Ağdam Xankəndi yolu ilə yüklərin paralel daşınmasını qəbul ediblər. Bu barədə Ermənistanın İctimai Televiziyası xəbər verib. Beləliklə, separatçılar Azərbaycanın daha bir şərtlərinə tabi olaraq Azərbaycana reinteqrasiya olmaqdan başqa yolun olmadığını nümayiş ediblər. Qeyd edək ki, həm Laçın, həm də Ağdam Xankəndi yolunun sentyabrın 1-dən eyni vaxtla açılması ilə bağlı razılaşma olsa da, separatçılar bunu məqsədə uyğun şəkildə 2 həftədən çox ləngidirdi. Qeyd olunur ki, dırnaqarası hökumət çətin şəraitdə taxıl alır və çörək zavodlarına un verir. Ona görə də vətəndaşlara gündəlik 200 qram çörək kvotası vermək heç də həmişə mümkün olmur.